Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramında Naxçıvan Dövlət Universiteti ilə digər ölkələrin ali təhsil müəssisələri arasında əməkdaşlığın gücləndirilməsi, birgə proqramların təşkili, həmçinin ali təhsil müəssisələrində yeni məzmunlu proqramların tətbiqi üzrə layihələrin həyata keçirilməsi qarşıya məqsəd qoyulub. Bu tədbirlərin icrası çərçivəsində Naxçıvan Dövlət Universitetinin Beynəlxalq Məktəbinə Cambridge Beynəlxalq Təhsil Proqramı üzrə beynəlxalq lisenziya alınıb. Cambridge lisenziya proqramının verilməsi onu deməkdir ki, bu tədrisindən etibarən Naxçıvan Dövlət Universitetinin tabeliyində olan beynəlxalq məktəbə, yəni Cambridge proqramı ilə təhsil olan məktəbə birinci və altıncı siniflərdən şagird qəbul həyata keçiriləcək. Əlbəttə ki, bunun üçün müvafiq prosedurlar artıq yekunlaşdırılıb Cambridge Universitetində təqdim olunmuşdu və biz buradan cavab gözləyirik. Bilirsiniz ki, Cambridge standartlarında orta məktəbin həm materiki bazasının, həm infrastruktur imkanlarının, həm kadr potensialının, müəllim heyətinə qoyulan tələblərin ödənilməsi üçün kifayət qədər vaxt və kifayət qədər vəsait tələb olunurdu və dövlət proqramı hesabına həm biz qısa vaxtda Naxçıvan Dövlət Universitetinin tabeliyində olan məktəbin maddi-texniki bazasının Cambridge standartlarına uyğunlaşdırılması, həm kadr potensialının gücləndirilməsinə nail ola bildik və bugünkü tarixinə Cambridge Universitetindən, Naxçıvan Dövlət Universitetindən daxil olmuş məktubla artıq Naxçıvan Dövlət Universitetinin bu məktəbinə Cambridge təhsil proqramı lisenziyası verilir. Tədrisi yalnız ingilis dilində həyata keçirilən Cambridge proqramına lisenziya alan Naxçıvan Dövlət Universitetinin beynəlxalq məktəbi müasir idarə etmə, yeni və effektiv tədris prosesi müasir tədris imkanlarına cavab verir. Bəs bu proqram üzrə təhsil alan şagirdlər hansı üstünlüklərə mali olacaqlar? Cambridge lisenziyalı məktəb, ümumiyyətlə beynəlxalq statuslu məktəb Naxçıvan Muxtar Respublikasında bir ilkdir və bu məktəbin yalnız Naxçıvan Dövlət Universiteti üçün deyil, ümumilikdə Naxçıvan Muxtar Respublikası üçün əhəmiyyəti çox böyükdür. Bu məktəbi bitirən şagirdlər istər yaradıcı və tənqidi düşüncəyə sahib olmaları baxımından, istərsə müstəqil qərar verə bilmə bacarıqlarına sahib olmaları baxımından ya da müasir dövrün tələbləri olan digər bacarıqları əldə etmələri baxımından ciddi uğurlar qazanacaq və eyni zamanda əldə elədikləri Cambridge atestatı, Cambridge diplomu vasitəsilə dünyanın ən nüfuzlu universitetlərində təhsil almaq imkanı əldə edəcəklər. Eyni zamanda bu məktəbdə tədris akademik səviyyədə ingilis dilində keçiriləcək. Bunun yanında həmin şagirdlər bu oxuduqları müddət ərzində modern dünya dillərindən birini, misal üçün alman dilin, fransız dilin, ispan dilin və s. öyrənmə şansı əldə edəcəklər və məktəbi bitirərkən eyni zamanda iki ingilis dili ilə yanaşı modern dünya dillərindən birini mükəmməl şəkildə bilmiş olacaqlar. Ümidvarıq qısa vaxt ərzində Naxçıvanlı şagirdlərimiz dövlətimizin yaratdığı bu imkanlardan maksimum faydalanaraq gələcəkdə daha peşəkar mütəxəssis olmaq imkanı qazanacaqlar. Ölkəmizin və dünyanın ən qabaqcıl ali təhsil müəssisələrində rahatlıqla təhsil almaq imkanı qazanacaqlar. Azərbaycan ali təhsil məkanında belə bir proqramın Naxçıvan Dövlət Universitetində açılması sevindirici və böyük məsuliyyət hissidir. Ümid edirik ki, kollektivimiz yaradılmış bu imkanlardan, şəraitdən maksimum faydalanaraq bu lisenziyalı proqramın icrası üçün səfərbər olacaqlar və qısa vaxtda Naxçıvanın istedadlı şagirdlərinin bu məktəbdə təhsil alması imkanları tam təmin olunacaqdır. Qeyd edək ki, Cambridge proqramı dünyada bir neçə tanınmış nüfuzlu tədris proqramlarından biridir və Cambridge diplomları dünyanın ən nüfuzlu universitetləri tərəfindən alınır. Royal Məmiyev, Fidan Bağırova, Samir Mehdiyev, NTV Xəbər.